Bugün Ələt-Astara yolunda iki nəfərin ölümü ilə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə yolun Salyan rayonundan keçən hissəsində qeydə alınıb. Məlumata görə Məmməd Yarov Natiq Mehdioğlunun idarə etdiyi dövlət yol polisi maşını ötmə əməliyyatı zamanı qarşıdan gələn Mercedes markalı avtomobillə toqquşub. Hadisə zamanı 6 nəfərin xəsarət aldığı və Salyan rayon mərkəzi xəstəxanasına yerləşdirildikləri bildirilir. Məlumata görə xəsarət alanlardan ikisi xəstəxanada ölüb. Xəsarət alan polis əməkdaşlarının adları açıqlanıb. Bunlar 1988-ci il təvəllüdlü Məmməd Yarov Natiq Mehdioğlu, 1987-ci il təvəllüdlü Dadaşov Elçin Razıoğlu, 1980-ci il təvəllüdlü Əhmədov Allahverdi Ağəlioğlu, 1986-cı il təvəllüdlü Sadıqov Ülvi Səmədoğludur. Ölənlərin adları isə hələlik açıqlanmır.